Mayın 18-i bütün dünyada Beynəlxalq Muzeylər Günü kimi qeyd edilib. Ölkəmizdə də bu önəmli gün geniş bir miqyasda qeyd olunub. Belə ki, həmin gün bütün muzeylərdə və qoruqlarda açıq qapı günü olub. Şimal regionunun özü açıq səma altında bir muzey olan Quba rayonunun da həmin gün bütün muzeyləri gün boyunca rayonun qonaqlarının və yerli sakinlərin üzünə açıq olub. Beynəlxalq Muzeylər Günündə rayonun daha çox həm yerli, həm də xarici turist qəbul edən muzeyləri Quba Soyqırımı Memorial Kompleksi və Quba Tarix Diyarşünaslıq Muzeyi olub. Bugün demək olar ki, yüzlərlə ziyarətçimiz var. Lakin buna baxmayaraq bizim kompleksimiz ödənişsiz olduğuna görə demək olar ki, bizdə hər gün açıq qapı günüdür. Yəni gələn ziyarətçilər bugün daha fərqlənirlər, daha çox alıblar. Yəni ki, istər yerli, istər xarici qonaqlar kompleksimizi ziyarət ediblər. Yəni əməkdaşlarımız da bu məsələdə onlara daha yaxından yardımcı olublar, ekskursiyalar təşkil ediliblər. Hər olduğu kimi bu ildə mayın 18-i bizim muzeyimizdə Beynəlxalq Muzeylər Günü keçirildi. İlk öncə muzeyimiz açıq qapı kimi nümayişlərinə açıq oldu. Bugün yəni ki iş günü başlayandan bəri məktəblərin axını olmuş, məktəblər qarşılanmış, onlar yola salınmışdı. Daha çox hissəsini kiçik yaşlılar təşkil edirdi. Müəllimlər kollektivi ilə birlikə iştirak etdilər. Həmçinin muzeyimizdə muzey kollektivimizlə birlikdə muzeylər bağlı tədbir keçirildi. Yəni bu bizim işçilərimizin illər boyu çalışdığı işçilərimizin sevimli günləri biridir. Sevinirik ki, bugün muzeylər günüdür. Bizim ziyarətçilərimiz çoxdur. Muzeyimizi ziyarət edirlər. Bu bizi sevindirir. Qubanın gəzməli, görməli yerləri çox olsa da, rayonun tarixi ilə maraqlanan turistlər hər iki muzeyə baş çəkmədən rayondan getmirlər. Ona görə də tək muzeylər günündə yox, mövsümündən asılı olmadan muzeyləri ziyarət etmək istəyən turistlərin sayı çox olur. Demək olar ki, muzeyə hər mövsümdə ziyarətçilər həm yerli, həm xarici turistlər olur. Daha çox isə yaz və yay mövsümlərində muzeyə gələn turistlərin və yerli sakinlərin sayı çox olur. Yəni bizim statistikaya baxanda 100 minə yaxın, yəni belə 80 min, 100 min olur il boyu. Əsasən 31 marta yaxın, yəni mart ayında, may ayında, aprel ayında məktəblərin ki bitdiyi dövr olur. O dövrdə daha sonra turistlərin Azərbaycana axışı ilə əlaqədar, yəni ki bütün turistlər bura ziyarət edirlər, istər xarici, istər yerli, bayaq qeyd etdiyim kimi. Muzeylərə zamanın müəyyən məqamını özündə yaşadan, ötən əsrlərin müxtəlif olaylarından xəbər verən eksponatları komplektləşdirən, qoruyan, saxlayan, öyrənən, muzeylərə gələn hər ziyarətçiyə yaşından asılı olmadan tarixi sevdirən, onu bu tarixə heyran qoymaq da muzey bələdçilərinin, elmi işçilərinin bir başqa məharətidir. Bal və digər ərzaqlar saxlamışlar ki, onu bizim o dövrdə insanlar uyğun şəkildə saxlayırlar. Dediyimiz kimi böyük nəsil daha çox bəzi tarixi eksponatların yəni ki istifadəçisi olmuş, hətta pul əskinazların istifadəçisi olmuş, onların öz xatirələri yadına düşür və onların yəni uşaqlıq illərində bundan istifadə etdiyi, müəyyən dövrlər istifadə etdiyi sevinclə qarşılaşır. Uşaqlar isə bu əşyalar heç bir yerdə görməmişlər. Bu muzeydə gördükdə onların orijinal olduqları ilə maraqlanırlar, yoxsa sonradan düzəld edilməsi ilə pulları gördükə daha çox sevinirlər. Özlərinin də belə bir kolleksiyalarının olduğunu bizlərə deyirlər və xalçalar da, digər eksponatlar, qədim eksponatlar onların sevincinə səbəb olur. Muzeylər keçmişimizi və bugünümüzü gələcəyə çatdıran ən yaxşı bələdçidir. Quba tarixinin bəzi dönəmlərini özündə əks etdirən tarixi eksponatlar, şəkillərlə tanışlıqdan sonra bu muzeyləri ziyarət edən hər kəsdə rayonun hər sahədə necə inkişaf etməyi ilə bağlı fikirlər yaranır. Xarici turistlər ümumiyyətlə Quba rayonumuzu gəzdikdən sonra muzeyimizə də üz tuturlar. Təbiəti, tarixi abidələri görünüşü ilə Qubadan çox razı qalırlar. Muzeyimizə gəldikdə isə onlara verdiyimiz məlumatlardan, informasiyalardan, yəni tariximizi qorumağından onlar çox məmnuniyyət hiss edirlər, öz rəylərini də bildirirlər və bizə təşəkkürlərini də edirlər.